Herkese selam dostum, abla bugün yepyeni bir videoda karşınızdayım. Bu videoda Kapla Falorensi token'in tanıtımını edeceğim dostlar. Bu token ya Noyabr'ın 1'inde 6 tane DEX borsasında liste olunacak. Ancak Noyabr'ın 1'ine kimi parasiteden alıp bu 6 tane DEX borsasında liste olunanla kıymetin kalkmasıyla beraber satabilirsiniz. Bunu bir növ dostlar SPY'ye de okşatma olar. SPY nedir ki 10 setten alanlar bu değerdeki kıymetli 20 setten 2x edip satabilir. İnşallah bu delil olacak. Tabii ki ben burada hiçbir yatırım tövsiyesi vermiyorum. Bunu indi alabilirsin. Sersün 10 dolar biz yoka da çıkabilir. 1000 dolar da olabilir. Yani bu her şey olabilir. Her şey mümkündür. Video çizmeden bir de onu demişiz de. Saytın ana planına baktıkta görürsünüz ki arka plan ne yoxşur. Yani mənim əvvəldən izləyən izlədiklerim bu dəqiqə anında bildi ki bunun arka planı ne yoxşur. Bunun arka planı dostlar əfsanəvi BNB payı oxşur dostlar. Bu BNB pay ki 100x'dan çox elədi dostlar. Və bu BNB pay sayesinde həqiqətən çox mükəmmel pullar qazananlar oldu. Nəsə söz çox da dedim. Danışdıqlarım bu qədər dostlar. Siz də əgər bəyənsiniz girib özünüz bir daha araşdıra bilərsiniz. Keçdi video dostlar. Gördüğünüz gibi saytımızın web saytı bu şekildedir. Yani ana plan deyək. Burada gördüğünüz gibi Buy Now White Paper diye iki bölmeye ayrılır. İlk önce Buy Now'dan başlayalım. Buy Now'a tıklayarak bizi Presale sayfasına atır. Mən sizə Presale haqqında ətraflı məlumat verəcəm. Burada Metamask valetimizi bağlamağı yaddan çıxartmayın dostlar. Metamask'ı bağlayıp daha sonra token alacaqsınız. Burada gördüğünüz gibi Soft Cap 500 BNB'dir. Hard Cap 2000 BNB'dir. Və burada alışlar gəlməyə başlayır. BNB'ye bize 15 milyon Kapra token verir. Sayı 10 trilyon dostlar toplam sayı. 30% burada yani şey için ayrılıp alım satım için ayrılıp 30%. Geride kalan hisselerde dostlar bizim trade'imiz üçündür. Yani burada add to wallet deyip öz Metamask hesabınızı bağlayacaksınız ve Metamask hesabınızda olan BNB'lerle buradan token alabileceksiniz. Yani add to wallet deyip token'i orada ekleyirsiniz. Daha sonra buy now tıklarsınız ve token'in kontrakt adresini de bura verip dostlar. Presale contract link. Yani gaz limit minimum bu kadar olur dostlar. Burada minimum alış ve maksimum alışlar hakkında məlumat verir. Burada gördüğünüz için 5 gün kalıp artık kurtarmanı ve aşağıda referral program diye bir bölme de var. 5% referralınızın komisyonundan alırsınız. Copy link deyip burada aşağıda öz dostlarınızla paylaşırsınız və artıq buradan da pul qazanmağa başlaya bilərsiniz çox rahat bir şəkildə. Təbii ki mən burada heç kimə yatırım tövsiyəsi vermirəm. Hər kəsin öz yatırımından öz məsuliyyət daşıyır. Daha sonra deyə biləcəklərim ki, əslində nələr var dostlar? Bir BNB nə qədər düşün dedim, referal və s. hər şey haqqında da məlumat verdim dostlar. Keçdik rahat map və s. digər şeylərə baxmağa. Rahat map-ə düşdükdə dostlar gördüyünüz kimi rahat map-də bizə veb sayt düzənləb. Daha sonra white paper çıxacaq dostlar çox yaxında. Presale-lə qutaracaq. Presale-dən qutarandan sonra dostlar Bitmart-da Hotbit'də, Latoken'də, Ildex'də, Bitforex'də, Pep2Pep borsasında liste olunacaq. Yəni bunlar eyni gün içərisində liste olunacaq. Bunun xəbəri belə dostlar böyük xəbərlərdir. Və daha sonra 25 min holderə çatacaqlar. Bundan sonra isə dostlar gələcək hədəfi Capra Swap, Capra Launch, daha sonra Capra CoinGecko və CoinMarket Capital listələnəcək. Daha sonra holderlərə paylanacaq və belə-belə binasında listələnəcək axırda. Roadmap'də bunlardan bəhs olunur dostlar. Biz bunları artık gəlin web saytlarına da baxaq. Yəni sosial şəbəkələrinə. Mən az öncə dostlar girib incələmişəm. Burada gördüyünüz kimi 6719 nəfər takipçiləri var dostlar. Burada postlarına like attım mən. Daha sonra aşağı indikdə bizə bütün postlar haqqında məlumat veriblər. Burada gördüyünüz kimi nədir, nə deyildi? 65 like alıb dostlar postları. 352 like alıb dostlar ilk postları. Yəni gördüyünüz kimi postlara da aktiv olaraq like verir. Telegram qruplarına qatıldım və Telegram qruplarını sizə göstərəcəm dostlar mən bir daha. Burada Telegram qruplarına qatıldıqdan sonra gördüyünüz kimi adminlər aktivdir və nə qədər YouTube videoları çəkilib. Bu 1 dostlar, daha sonra bu 2, yox bu eyni dostlar 1, 2, yuxarı çıxdıqca pin eləmirlər dostlar, pin eləsələr daha rahat görə bilər. SSD skandal dostlar, BNB ilə və s. almaq olar çox rahat, yəni onu da yaddan çıxartmayın. Əlavə məlumatlarda nə verə bilərəm içərisində var. Təbii ki siz videonu axıra qədər izləsəz hər şey haqqında məlumatınız olacaq. Yəni başqa da bu token-i hər kəs özü araşdırma edib alsa çox sevinirəm dostlar. Yəni mən bu videoda danışdığım heç bir yatırım tövsiyəsi deyil təbii ki. Yəni özünüzün yatırım edib özünüzün almaq çox yaxşı olar. Ən azından yəni mənim üstümdə qalmaz əgər bu coin batsa da çıxsa da. Sağ olun, salamat qalın dostlar. Bugünlük bu qədər. Kanalıma abunə olmağı və videonu bəyənməyi yaddan çıxartmayın. Əgər daha çox belə videoların gəlməyini istəyirsinizsə yorum ataraq mənə bildirə bilərsiniz. Bildiyiniz kimi kanalımda yüzlərlə video var tokenlər haqqında. Girib bunlara baxıb yəni hansı token nədir deyə məlumat ala bilərsiniz. Sağ olun, salamat qalın, gələcək videoda görüşəndək özünüzə yaxşı baxın. Sağ olun.